Digər tərəfdən də bu aksiyanı keçirən adamlar deyək ki, qanunu pozublar, icazəsiz aksiya. Və ola icazəsiz aksiya nədir? Aksiya icazəli və icazəsiz olmamalı. Tofiq Yaqublunun döyülməsi işini ölkəni qarışdıranlar edibsə, deməli ölkə idarə olunmur, ölkə təhlükəli durumdadır. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı Profesör, tibb bilimləri doktoru Adil Qeybulla deyib. Profesör ictimailəşmiş bir vətəndaş olan, bütün beynəlxalq təşkilatların tanıdığı bir adamın bu şəkildə döyülməyini, ad verə bilmədiyini bildirib. Hətta Tofiq Yaqublunun dediyinə görə, tapançanın dəstəyi ilə onun başına zərbələr endirilib deyə Adil Qeybulla əlavə edib. Sərbəst toplaşma haqqında qanuna görə insanların öz fikirlərini azad demək imkanı olmalıdır. Azərbaycanın son 30 ildə qazandığı ən böyük nailiyyət söz azadlığıdır ki, biz onu ifadə azadlığı ki, biz onu göz bəbəyimiz kimi qoruyub saxlamalıyıq. Bugün bu işi icra edən məmurlar, bu işi sifariş verən və s. sabah özlərinin bu söz azadlığına ehtiyac ola bilər. Onu unutmasınlar. Və orada dinç bir aksiyadan söhbət ki, əgər qanun pozulur, yaxşı, bunları polis tutdu, apardı, inzibati cəza verdi və s. Bu, haradasa başa düşülən olardı. Axı, bir insanı aparıb, şəhərdən kənarda, uzaq bir yerdə döyüb, bu şəkildə, bu vəziyyətə salmaq, özü də o şəxs ki, bu adam vətəndaş fəaldır, ictimai fəaldır, onun dünyanın bütün demokratik institutları tanıyır demək olar. Və ailəsi xeyli əziyyət çəkib, övladını itirib, özü neçə dəfə həbsdə yatıb, qızı həbsdə yatıb, kürəkəni həbsdə yatıb, yoldaşı ağır bir avtomobil qəzasına düşüb, hələ də sağlamlığını itirib, oğlu əməliyyat olunub, bugün evdə yatıb. Belə bir ailəni məşəqqətlər içində yaşayan bir ailəni bu şəkildə salmaq kimi baş ucalığı gətirir. Məsələn, bilirəm ki, bu ümumiyyətlə, bu məsələ danışdıqca doğrudan da adam ürəyə ağrıyır, nəysə. Hər halda bu məsələnin kime bağlı olması ilə bağlı bir mənalı şey demək çətindir. Düzdür, bunu bir yuxarıdan gələn sifariş hesab edirlər və yaxud da ölkəni qarışdırmaq istəyənlərin də şey hesab edirlər və s. Hər halda bir şey varsa, əgər bunu ölkəni qarışdıranlar edibsə, deməli ölkə idarə olunmur. Ölkə təhlükəli durumdadır. Öyle, bu iş açılmalıdır, ictimaiyyətə elan olunmalı ki, açıldı, təqsirkarlar cəzalandırıldı, bir Qarabağ qazisinin başına indi onun özünün dediyinə görə tapancan dəstəyi ilə vurmaq və s. Bu, yəni, ciddi şəkildə araşdırılmalıdır və necə deyirlər, bu işdə təqsir olan şəxslər cəzalandırılmalıdır.